Daxil İşlər Nazirliyindən fitness təlimatçısı Kamil Zeynalının iştirak etdiyi dava barədə açıqlama verilib. Daxil İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov açıqlamasında bildirib ki, hadisə ilə bağlı Qobu polis bölməsində araşdırma aparılır. Hadisə Bakı-Şamaxı yolunda yerləşən karantin postunda qeydə alınıb. Kamil Zeynallı digər sürücü ilə yol üstündə bir-biri ilə dava ediblər. Ərazidə olan polis əməkdaşları da onları saxlayaraq Qobu polis bölməsinə gətiriblər. Polis bölməsində də həmin şəxslərin izahatları alınaraq sərbəst buraxılıb. Buna baxmayaraq araşdırmalar davam etdirilir. Nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək deyə qurum rəsmisi bildirib. Otellərin fəaliyyəti, beynəlxalq səfərlər, yas mərasimləri, tədbirlər, təhsil müəssisələrində fəaliyyət qadağası qüvvədə qalır. Bunu Nazirlər Kabineti yanında operativ qərargahı nümayəndəsi Leyla Abdullayeva deyib. O bildirib ki, 65 yaşdan yuxarı insanların evdən çıxmasına qadağa qoyulmur. Lakin ciddi şəkildə tövsiyə olunur ki, mümkün qədər evdə qalsınlar. Bakı metropolitenin fəaliyyətini isə davam etdirəcək. Bulvar və parklara giriş sərbəstdir. 2 həftəlik sərt karantin rejimində 190 manat bir dəfəlik ödənişlə bağlı məsələyə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi aydınlıq gətirəcək. Bu barədə məlumatı Mətbuat Konferansında Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva deyib. Xatırladaq ki, iyunun 21-dən iyulun 5-inədək Bakı, Sumqayıt, Abşeron, Gəncə, Yevlax, Cəllabat, Lənkəran və Masallıda xüsusi məhdudiyyətlər tətbiq olunacaq.